Salam, hər vaxtınız xeyir olsun. Əla təmirli iki otağa düzəldilmə və içərisində olan əşyalarla birlikdə satışa çıxmış mənzilimiz var. Xırdalan şəhəri Heydər Parkı ilə üzbəüz. Elit komplekslərdən birində Abşeron City yaşayış kompleksində. Demək olar ki, bu kompleksdə belə təmirli ikinci bir mənzil yoxdur. Real bazar qiyməti təyin edilib. Yataq otağı, eyvana çıxış da var bu otaqdan. Qiyməti açıqlama bölməsində qeyd ediləcək. Mərtəbəsi yaxşıdır. Bina 16 mərtəbədən ibarətdir. Mənzilin mərtəbəsi 9-cu mərtəbədir. Küncə düşən mənzil deyil. Burada isə yerləşir qonaq otağı və mətbəx. İki otağa düzəlmə. Sənəd müqavilədir və sənədləşmə xərci bu deyilən qiymətə daxildir. 105 min manat start olaraq qiymət təyin edilib. Təbii ki, bu start qiymətdir. Evdən daha doğrusu paltaryan maşında televizor çıxır, qalan hər bir şey qalır. Ətraflı bizim YouTube kanalımıza abunə olub bizi Instagram, TikTok səhifələrimizdə izləyə bilərsiniz. Təşəkkürlər, sağ olun.